Biz de devam edirik. Bax elə indi, yəqin ki 1 may tarixində səhər evdən işə getmək istəyənlər düşünürlər ki, görəsən bu formularla əlaqədar yolların vəziyyəti necədir? Artıq gedib çatmaq olar mı? Hardasa müəyyən bir sıxlıq var mı? Nələri mütləq nəzərə almalıyıq? Biz biraz tez gəlirik işə, biz o məsələlə üzləşmirik. Ona görə də indi hal-hazırda əməkdaşımız Gülnara bağlanırıq. Sabahın xeyir Gülnar. Sabahınız xeyir olsun, hər kəsin günü xeyirli olsun. Yeni aydan, yeni gündən, yeni həftədən hər kəsi salamlayıram. Nəqliyyatın intellektual idarə etmə mərkəzindəyik hal-hazırda. Belə gəlmişik görək yollarda vəziyyət necədir. İlk monitorumuzdan sözə başlamaq istərdim. İlk monitorumuz göstərir bizə Binəqədi rayonu avtovağzal dairəsi. İki tərəfli bir yoldur. Yolun bir istiqamətində avtomobil sayı da çox azdır. Digər istiqamətində isə müəyyən qədər sıxlıq yaşanır. Daha sonra monitorumuz bizə göstərir Nərimanov rayonu, Heydər Əliyev mərkəzinin yaxınlığı. Geniş ərazidir, geniş yollardan biridir. Bu baxımdan da elə hazırda heç bir sıxlıq gözə dəymir. Digər monitorumuz da bizə göstərir Binəqədi rayonu Atatürk prospekti, Ayna Sultanova parkının yaxınlığı, körpünün altında gördüyü hazırda yolda kifayət qədər avtomobil sayı var. Buna baxmayaraq hal-hazırda tıxac nəzərə çarpmır. Digər ərazimiz Nəsimi rayonu Ziya Binyadov prospekti, Azadlıq prospekti, müəyyən qədər yolda sıxlıq var. Digər ərazimiz Nizami rayonu Heydər Əliyev prospekti, Köroğlu metro stansiyasının yaxınlığı ilə hər zaman olduğu kimi burada da hal-hazırda müəyyən qədər sıxlıq yaşanır. Piyadalar da yoldan keçirlər, istifadə edirlər. Bu baxımdan sürücülərimizi də, piyadaları da ehtiyatlı olmağa çağırırıq. Digər ərazimiz Nizami rayonu Heydər Əliyev prospekti, kifayət qədər geniş yollardan, ərazilərdən biridir. Biz də gələrkən istifadə etdiyimiz yoldur. Hazırda tıxac yoxdur, müəyyən qədər sıxlıq var sadəcə. Daha sonra monitorumuz bizə göstərir Yasamal rayonu Tiblis prospekti, Nəqliyyat Nazirliyinin yanı, hazırda yoldan piyadalarda istifadə edirlər. İki tərəfli bir yoldur. Hazırda müəyyən qədər sıxlıq var. Daha sonra Yasamal rayonu 20 yanvar dairəsini göstərir bizə monitorumuz. Tıxac yaşanır, körpünün altında da və digər ərazilərdə də piyadalarda yoldan istifadə edirlər. Hətta yol patrol xidmətinin əməkdaşları da yola nəzarət edirlər. Daha sonra Nəsim rayonu Rəşid Bektov küçəsi, Füzuli küçəsi ilə kəsişmə mərkəzi. Bank istiqamətidir bura. Hazırda yolda heç bir sıxlıq və ya tıxac gözə dəymir. Xətai rayonu Yusif Səfərov küçəsini daha sonra göstərir bizə monitorumuz. Burada isə yolun hər iki tərəfində də tıxac yaşanır, görə bilirik. Və son iki ərazimizi göstərdim. Ziyar Hacıbəyov küçəsi Cavanşir körpüsünün üstü. Olar ki, yol bağlı deyil, monitor boşdur, amma yolda hal-hazırda maşın yoxdur demək olar ki, avtomobil görə bilmirik. Və son ərazimiz Səbay rayonu Neftçilər prospekti Azneft dairəsini göstərmək istərdim sizə. Bilirsiniz ki, Formula 1-lə əlaqədar olaraq Formula 1 oyunlarla bağlı müəyyən müddəti yol bağlı idi və dünən bilirik ki, oyunlar final oyun baş tutdu və oyunlar başa çatdı. Hazırda yol bugün də bağlıdır, amma hazırda bərpa işləri gedir, avadanlıqların, oyunlarla bağlı ləvazimatların sökülmə prosesi gedir. Təxmin edirik ki, bu həftə ərzində yaxın günlərdə yol sürücülərin, şəhər sakinlərinin istifadəsinə veriləcək. Məndən bugünlük bu qədər, söz sizindir. Sağ ol, çox sağ ol. Sağ ol, gəlin.